Bu ixtisas müdafiə sənayesi sahəsində istehsal olunan ən müasir hərbi texnikanın, kompozit materiallarla təminatı, müasir silahların istehsalı üçün yeni materialların alınması, silah istehsalında müasir texnologiyaların tətbiqini, xüsusi təyinatlı yeni materialların istehsalı və istismarı üzrə mütəxəssis hazırlığını nəzərdə tutur. İxtisas Müdafiə Sənayesi Nazirliyinin nəzdində olan zavodlarda və digər sənaye zavodlarında kompozit materialların hazırlanması üçün kadr hazırlayır. İxtisasın tələbələri müasir hərbi texnikanın istehsalı üçün lazım olan xüsusi təyinatlı materialların alınması, layihələndirilməsi, istehsalı və istehsal texnologiyaları sahəsində yüksək ixtisaslı mütəxəssislər kimi formalaşırlar. Bu ixtisası bitirmiş məzunlar hərbi texnikanın istehsalı ilə yanaşı müxtəlif təyinatlı sahələrdə, o cümlədən metallurgiya, dağ mədən, maşın qayırma, nəqliyyat, energetika, neft-qaz sənayesi, ümumi və xüsusi təyinatlı maşın və mexanizmlərin istehsalı, layihələndirilməsi və istismarı ilə məşğul olan müəssisə və şirkətlərdə mühəndis-konstruktor, mühəndis-mexanik, mühəndis-texnolog kimi vəzifə və peşələrdə çalışmaq imkanına malik olurlar. İxtisasa yiyələnən tələbələrin iş öhdəlikləri bunlardır. Metal və qeyri-metal əsaslı kompozisiya materiallarından hərbi təyinatlı məmulatların hazırlanması, istehsalat texnologiyası və prosesinə nəzarət olunması, hərbi kompozisiya materialları mühəndisliyi ixtisası üzrə karyera perspektivləri aşağıdakılardır. Müdafiə Sənayesi Nazirliyinin müəssisələri, metallurgiya sənayesi müəssisələri, maşın qayırma sənayesi müəssisələri, layihə mühəndisliyi, texniki xidmət, dizayn və istehsalatlar, maşın və mexanizmlərin istehsalı və təmiri ilə məşğul olan müəssisələr, nəqliyyat vasitələrin istehsalı və istismarı müəssisələri, texnoparklar və müxtəlif təyinatlı elmi tədqiqat şirkətləri. Gələcəyinizi adı çəkilən sahələrlə bağlamaq istəyirsinizsə, o zaman ASTU-nun hərbi kompozisiya materialları mühəndisliyi ixtisasını seçin.